Assalamu alaikum. Mən adım Murad. Hazırda mən 2 həftədən dana data hukuku mərkəzində web dəsturlar şöraqda hukuk yatırma. Hukuk kursu dağımında bizə HTML, CSS, Bootstrap, PHP, JavaScript dəsturlaşdırlarını öyrənəmiz. Hazırda HTML, CSS öyrəndik. Hazır Bootstrap'ını öyrəndirdimiz. Data hukuku mərkəzinin şəraiti yaxşı. Oxucular tam öz yaxşı təcrübə gəldi. Hər bir oxucuğa əlaqədar bir kompüter verilən oxuşunu tamamlayıb sertifikat alandan keyin gələcəkdə maqsadım Google, Microsoft kimi nüfuzlu kampaniyalarda işləş. Yenə bir maqsadlarımdan biri Facebook, Instagram kimi özümün şəxsi ictimai tanımağımı yaratış. Özü dəsturlaşdırmanı öyrəncə qurdum. Bir gün dostumun Instagram səhifəsində datanın reklamasını gördüm. Keyin şu arkalı data okumak için okuşa geldim.